Növbəti qonağımızla biz çox vaxtı uşaqlarımızı daha çox qoruyuruq və deyək ki, nəyisə əlini uzadanda deyirik, yandırar səni və belə deyək, daha çox yanıq məsələləri ilə bağlı biz əl yanıqlarına rast gəlirik ki, bu məsələnin daha sonraki dönəmdə həlli yolları haqqında məlumat əldə etmək üçün qonağımızı İstanbul Enes Klinikasına dəvət etmişik. Qonağımız İstanbul Enes Klinikasının travmatolog ortopedi doktor Nicat Səttarovu studiyamıza dəvət etmək istəyirəm. Buyurun, doktor. Necəsiz? Xoş gəlmişsiniz. Çox şadım sizi yenidən görməyə. Bizim görüntülərimiz var. İstəyirsiniz, keçək elə monitora tərəf. Pultu lazım olacaqmı sizə? Buyurun. Və mən istəyərdim, biz elə başlayaq bu əl yanıqlarının sir müalicə üsulları nədən ibarətdir? Bu haqda tamaşaçılarımıza məlumat verək. Buyurun. Siz bu tərəfə keçin, sizi kamera yaxşı çəkə bilsin. Aha, belə mi? Aha, həkimimizin mikrofonda problem var. Gəlin, düzəldin. Yaxşı, mən danışım. İstanbul Enes Klinikasına müraciət edərək, əziz tamaşaçılarımız, bütün travmatoloji, ortopedik problemlərinizi həll edə bilərsiniz. Elə bugünkü qonağımız da İstanbul Enes Klinikasının travmatolog, ortopedi doktor Nicat Səttarovdur. Siz də bizim söhbətimizə qoşulmaq istəyirsinizsə, 012-404-31-15 nömrəsinə zəng edə bilərsiniz və ya İnstagramdan həkim alt xət işi İnstagram səhifəsində öz suallarınızı canlı-canlı həkimimizə ünvanlaya bilərsiniz. Əgər siz də nə vaxtsa əliniz yanıbsa, belə deyək, və bu travmadan sonra bir probleminiz qalıbsa, bir kompleks yaşayırsınızsa, o zaman bu problemin və yaxud əlinizin funksiyasında bir problem yaşanıbsa, o zaman bu problemin həlli üçün də müraciət edirsiniz doktor Nicat Səttarova. Buyurun, doktor, elə buradan yenidən qaldığımız yerdən başlayaq. Çox sağ olun. Demək, yanıq əl cərrahisi həm plastik cərrahinin, həm ortopedik əl cərrahinin əsas məsələlərindən biridir, problemlərindən biridir. Yanıq əl həm funksional, həm estetik problemdir. Xüsusilə estetik tərəfi daha genişdir. Əgər xəstələr xanım xəstələrdirsə, bir də əl daha çox publik orqan olduğu üçün, görüntü orqan olduğu üçün daha çox bariz hiss olunur. Yanıqlar ən çox termiki yanıqlar, uşaqlarda daha çox termiki yanıqlar rast gəlinir. Elektrik yanıqları və kimyəvi yanıqlar var. Demək, uşaqlardan çox rast gəldiyimiz termiki yanıqlardır. Yanıqlara birinci çalışmaq lazımdır, müdaxilə düzgün olsun. Yəni, kontrakturaların və funksional problemlərin ağırlaşmasının əslində səbəbi ilkin müdaxilələrin düzgün olmamasıdır. Yəni, bir əl termiki yanıbsa, vaxt itirmədən sürətli onu soyuq suya salmaq lazımdır. Mütləq bunu eləmək lazımdır. Çünki yanan kimi soyuq suyun içinə salırıq ki, enerjini azaldaq, yəni yanmış enerji dərinin daha dərin təbəqələrinə getməsin. Yanığın dərəcəsi var, yəni dərəcəni artırmayaq. Əgər oldusa artıq, yanıq oldusa, ondan sonraki müdaxilələrdə əlin bir fizioloji pozisiyası var. Bu pozisiyanı, əlin bükən sistem çox güclü bir sistemdir. Güclü olduğu üçün bu əllər yavaş-yavaş bükülmə pozisiyasına gedir. Ona görə splintlər qoymaqla, gipslər qoymaqla bunu əslində qarşısını almaq olar. Əli bu vəziyyətə saxlamaq olar. Bəli, açıq pozisiyada saxlamaq lazımdır, dəstəkləmək lazımdır. Yəni, əgər bizim əl belə bir vəziyyət, məsələn, bu uşağın 18 aylıq bir uşaqdır, bu 11 aylığında belə bir yanıq. Məsələn, bunun barmağı görürsünüz, artıq tam oturub barmaq ovucun içərisində. Belə bir vəziyyət burada artıq oynağı təşkil edən bütün strukturlar kontrakturaya gedir. Neurovaskulyar strukturun da boyu qısalır. Yəni, bunun belə olmasının səbəbi o periodun qaçırılmasıdır. Yəni, bu uşaq vaxtında gecə splintləri qoysaydı, belə bir mərhələyə gəlməzdi. Belə bir mərhələdə olmuş uşaqlarda yanıq əl cərrahisi daha çətindir. Niyə? Çünki əməliyyatdan sonraki o protokol uşaqları biraz bu məsələyə cəlb eləmək çətindir. Ona görə ailələr də gərək çox məsuliyyətli olsun əməliyyatdan sonra. Məsələn, bu uşaq əməliyyat etdikdən sonra bütün strukturları uzadıb, orada dəri plastikası etdikdən sonra, məsələn, görürsünüz, əlin arxa səthindən baxanda orta barmaq tamamilə belə bir pozisiyadadır. Yəni, bu getdikcə, belə qaldıqca, əlin açma mexanizması da işləmir və beləliklə bu əl həm funksional, həm də estetik problemə səbəb olur. Məsələn, bu əməliyyatdan sonraki, təxmini 3 ay sonraki bir vəziyyətdir. Əlin iç və dış səthini görürsünüz.
Burada əvvəllər belə bu plastik mikrocərrahiyyə alanına girir, düzdür? Yəni bu burada çox mikrocərrahi girişimlər olmur. Hı-hı. Daha çox rekonstruktiv işlər görülür. Yəni burada köçürülən dərilər əvvəllər məsələn qasıq nahiyəsindən dərilər köçürüldü. Mən öz elədikcə əvvəl mən də eləyirdim. Sonra Hı-hı. gördüm ki, qasıq nahiyəsindən köçürülən ərin içinə dərilər həm pigmentasiya verir. Çünki ora günəşə dəyən kimi tez qaralır. Ərin içində həm rəng problemi olur, ikinci tükülənmə problemi olur. Aha. Ona görə o işi qoydum, dayandırdım. İndi sırf ərin, baxın, bilək nahiyəsindən bir dəri götürürük. Buradan? Biləkdən. Aha. Oranın dərisi həm ovuc səthinin dərisinə uyğundur, elastiklik baxımından, Hı-hı. qalınlıq baxımından da biraz ona uyğun gəlir. Həm rəngi də pigmentasiya və tükülənmə vermir. Ona Hı-hı. görə düşünürəm ki, bu daha uğurludur və bunu eləməyə çalışıram. Hı-hı. Bu Hı-hı. daha arxa səthdən görüntüsüdür. Aha. Məsələn, görürsünüz, bu uşağın 9 aylıq bir uşaqdır. Hı hı. 9 aylıq bir uşaqda yenə burada, demək, bu uşaq elektrik sobasına yapışdırıb əlini. 9 ayda hı hı. uşaq yapışıb və hal-hazır ki, 11 aylığında 2 aya bu qədər bir ciddi skar olur. Hı hı. Bu, bir az da orqanizmdən orqanizmə dəyişir. Bəzi bədənlər ciddi belə skar toxumasının əmələ gəlməsinə meyilli olur. Bəziləri hı hı. isə az olur. Məsələn, bu uşaqda görürsünüz, baş barmaq tamamilə funksiyadan dayanıb. Baş barmaqla digər barmaqlar arasında normalda 90 dərəcə bir bucaq olmalıdır. Yəni bu bucaq varsa normal fizioloji funksional bir əl kimi hesab edə bilərik. Və bir əldə baş barmaq işləmirsə, o əl 70% funksiyalarını yerinə yetirə bilmir. Yəni baş barmaq o qədər önəmlidir. Biz niyə bu qədər israr edirik ki, vaxtında müraciət etsən, vaxtında bu problemi aradan qaldırır? Yəni bu əl qalsaydı nə olacaqdı? O uşaq nə gözləyirdi? Təsəvvür edirsiniz, burada belə bir skar olması Hı-hı. o deməkdir ki, bu baş barmağın fleksor sistem, vətər sistemi də boyu qısalır. Bu bükən sistem boyu qısaldığı üçün açan sistem artıq gücü çatmır onu neytral pozisiyaya gətirsin və açılsın. Bir əlin bir şeyi qavraması üçün birinci açma mexanizmi gərək işləsin. Açsın Hı-hı. ki, götürsün. Düzdür, bu çox qısa saniyələr içərisində baş verdiyi üçün insan onu hiss eləmir, görmür. Hı-hı. Amma bu baş barmaq nə isə götürməsi üçün açması olmalıdır. Problem amma bükmə sistemindədir. Amma Hı-hı. bükmə həm də açma sistemini dayandırır. Ona görə bunlar əməliyyat, bir mənalı əməliyyatdır. Yəni bu xəstələr digər heç bir metodla, fizioterapiya ilə düzələ bilmirlər. Bunlar əməliyyatdan sonra mı yaxşı fizioterapiya almalıdır. Doğrudur, bəzən çox ciddi yumşaq toxuma ödəmli olur. Oynaq əl özü ödəmli olur. Bunları bir az fizioterapiya ilə ödəmi götürüb daha sonra əməliyyat eləmək məsləhət görülür. Amma belə bir əli fizioterapiya ilə düzəldəcək desək, o uğursuzdur. Aha, məsələn, yandan görüntüsünü görürsünüz. İç görüntüsü digər barmaqlarda da var. Aha. Bu məsələn, əməliyyatdan sonra mən bu verilişə görə düzdür, şəkil biraz şeydir, keyfiyyətsizdir. Aha. Bunu rayondan xəstə göndərdi. Məsələn, 2 ay sonra belə bir... belə bir görüntüdür. Görürsünüz, yəni barmaq anatomik olaraq daha yaxşı bir pozisiyada durur və bu qənaətbəxş bir nəticə salır. Hə, belə bir əli də əslində bu vəziyyəti qorumaq lazımdır. Yəni bundan sonra 6 ay, 1 il gecə splintləri mütləq qoyulmalıdır. Çünki ora gətirdiyimiz dəri o normal. O splint dediyiniz nədir, doktor? O xüsusi plastik sistemlərdir. Aha. Onu ortopedik mağazalarda satırlar və yaxud da düzəldirlər xəstəyə olub. Onu xəstələr gecələr taxır əlinə. Bütün splintlər 5 saatı keçmədən qalmalıdır. Yəni uşaqlarda xüsusilə ona diqqət eləmək lazımdır. Daha uzun müddətli qalan splintlər sonra ikincili stiflərə səbəb olur. Yəni kiçik oynaqları sərtləşdirir. 4-5 saat saxlamaq lazımdır. Hı-hı. Bu uşaqla məsələn ciddi məşğul olsa, bu əl geri qayıdar. Mən Hı-hı. görüntü olaraq da qanaət başdır. Qəşəngdir, görüntü olaraq da məncə. Məsələn, bu da əvvəl olmuş Hı-hı. bir yanıqdır məsələn. Bu biraz yaşlı xəstədir. Ön arxa görüntüsünü görürsünüz. Bu əməliyyatdan sonra belə bir funksional görüntülər bərpa olunubdur. Bəli. Aha. Bu xəstə məsələn, bu artıq 22 yaşı var və bu xəstənin barmağında olan yanıq baş verir 3 yaşında. Hı-hı. İllərlə o dəridə olan yanma hadisəsi bu barmağın bütün o vətər sisteminin boyunu qısaldır. Və qısalmış boy artıq dediyim kimi açma mexanizmini aslında dayandırır və həm estetik, həm funksional defisit yaradır. Yəni yan proyeksiyadan görürsünüz, kifayət qədər təxmini, yəni 70-80 dərəcəyə qədər bir kontraktor var. Hı-hı. Bu da əslində vaxtında splintləmə olsaydı bu vəziyyətə gəlməzdi. Çünki insan gecə yatanda əlini bükür yatır. Normal gəzəndə də bükür, tam Hı-hı. açıq gəzmir. O bükmə güclü olduğu üçün
belə bir vəziyyət verir. İndi bunların videoları var, bunlar axırda videolarına baxın. Aha, göstərərik videolarda, çox məsələn, maraqlıdır, bu, siz çox maraqlı işlərdən gəlirsiniz bizə. Bax, bu, məsələn, bu da bir 20 yaşında xəstədir. O xanımın əli düzəldi mi? İndi onun videoları var, ona baxarım. Bu bir 20 yaşında oğlandı, bu isə elektrik vurmasıdır. Görürsünüz, burada 5 barmaq. Da olan problemlər var, ciddi skar var. Düzdür, bunların əməliyyatlarında hər zaman diqqətli olmaq lazımdır. Bütün barmaqları eyni seansda açmaq bəzən risk olur. Çünki uzun illər barmağın bükülü qalan, damarlar da bükülü qalır, onun arterial sistemi və bu barmaqlarda ən böyük problem əməliyyatdan sonra venoz yetməzliyə girir barmaqlar. Yəni, arterial sistem işləsə də bəzən artıq geri qaytaran sistem ödəmə girirər, venoza girir. Ona görə bəzən əməliyyatda qərar vermək lazımdır. İki barmağı açıb, sonra o birilərini eləmək və yaxud da eyni, hamısını birdən eləyəndə bəzən problem ola bilir. Bunun, məsələn, arxadan görürsünüz, arxa tərəfdən görüntüsündə belə bir vəziyyət var. Bu da, məsələn, bir gənc xanımdır. Görürsünüz, əlinin içində bu qədər ciddi bir skar var. Burada əslində görünən skar, az görün, yəni 3 barmağı tutan bir şeydir. Yəni sadəcə 1-ci və 5-ci barmağın vebi normal anatomik yerindədir. Digərlərinin bu 3 barmaq fəaliyyətdə deyil artıq, düzdürmü? Yəni orada müəyyən qədər bükmə mexanizması olsa da, açma mexanizması yoxdur, ayrılma mexanizması yoxdur. Bir barmaq əgər bir-birindən ayrılma o intrinsic sistem işləmirsə, o insana xas olan dəqiq pinç hərəkətlərini edə bilmir. Ona görə burada həm də ara vebləri açmaq lazımdır ki, normal intrinsic sistem işləsin. Yəni insan əlində o intrinsic sistem çox önəmli bir sistemdir. Məsələn, bunu yanından görürsünüz, ön-arxa görüntüsünü görürsünüz. Çox ciddi bir, həm görüntü olaraq bir xanım əli üçün, məsələn, bunun xanımın təxmini 22-23 yaşlarındadır. Yanından görüntüsünü görürsünüz. Çalışıb o videoları bir aça bilsəcək. Aha, buradan çıxaq o zaman biz videoları açmaq üçün yəqin ki. Buradan çıxırıq. Və videolarda. Bu ilk göstərdiyim xanım, məsələn, əlində... Düzdür, əməliyyatdan sonra əlin içərisində müəyyən qədər skar olur, izlər biraz qalır. Əslində, bir il, iki il sonra o izlər daha da azalır, amma funksional olaraq daha uyğun bir... Əlini istifadə eləyə bilirəm. Bəli, bəli, həm də görüntü olaraq daha yaxşı. İndi bunlar biraz sonra dırnaq baxımı falan eləyəndə daha da yaxşı görüntüsü yaxşı olur. İndi bu, daha da yaxşı olacaq. Bəli, bəli. Məsələn, orada o elektrik vuran olan... Görürsünüz, yəni burada əlin içində bir şeylər var, izlər var. Bu da əməliyyatdan az, amma əvvəlki mexanizma ilə, əvvəlki görüntülərlə müqayisə etdiyiniz zaman yaxşı əli tam fəaliyyətdədir. Bəli, bəli. Bir kişi əli üçün funksional əl daha vacibdir, nəinki qadına. O birisi qanıma baxınırsa. Bu travmada neçə müddət sonra müraciət etmək lazımdır? Yəni, yanıq. Mən açım. Baxın, bu da o xanımdır. Görürsünüz, 3 barmağın üçünün də arasındakı o veblər normal anatomik yerindədir. Burada görüntü... da buradan mı götürmüsünüz? Hə, orada da oradan götürdük. O, sonra o krizə düşdüyü üçün o iz o qədər şey olmur. Düküş yerində olur. Düküş yerinə düşür, sonra daha da kiçilir. Yenə deyirəm, məncə ən ideal yer hal-hazırda o bölgədən götürülən dəridir. Çünki sonra o problemlər yaratmır. Elastikliyi kifayətdir mi əlin içi üçün o dərinə? Bu xəstələr yaxşı fizioterapiya alanda, yaxşı əllərlə sonra məşhur olanda elastiklik də yəni, qənaətbəxş olur, yaxşı olur. Əvvəlki əllə müqayisədə çox-çox yəni, demonstrativ bir dəyişkənlik olur. Həm funksional, həm estetik olaraq. Aydındır. Əziz tamaşaçılarımız, nəzərdə çatdırım ki, qonağımız İstanbul Enes Klinikasının travmatolog ortopedi doktor Nicat Səxdarovdur və biz bugün əlin yanıq travmalarından sonra mikrocərrahiyyə tələb edən hallarından danışırıq və bu mövzuda bugün doktor sağ olsun öz işlərini gətirib əyəni şəkildə həkim işində nümayiş etdirdi ki, sizə daha aydın olsun hansı vəziyyətdə müalicəyə başlamaq mütləqdir, zəruridir. Və bu, deyək ki, bir travma alındı. Burada həkimə müraciət vaxtı çoxmu önəmlidir? Belə deyək, neçə müddət sonra travmadan sonra müraciət etməlidirlər? Yəni, sırf yanıq travmasından söhbət gedirsə, ən qısa zamanda yanıq mərkəzləri, plastik cərrahlar və əl cərrahlarına müraciət eləmək lazımdır. Dediyim kimi, birinci mərhələdə olan düzgün yanaşmalar, doğru xəstələrin splintlənməsi bəzən bu əməliyyatlara ehtiyac olmur. Çünki bu qədər skarı bəzən dərin epidermis ikinci dərəcə yanıq belə skara səbəb ola bilir baxımsızlıqdan. Ona görə əməliyyatsız belə
çox yanıqları müalicə eləmək olur. Çünki ona sadəcə bir müddət əli bir pozisiya vermək lazımdır, o pozisiyanı qorumaq lazımdır, yəni skar olmasın deyə. Yəni skar oldusa artıq bir müalicə lazımdır. Aydındır, aydındır. Doktor, başqa hansı problemlərdən sizə müraciət edə bilərlər xəstələrimiz? Ümumiyyətlə, istəyirsiniz əyləşək davam edək. Aha. Ki biz siz travmatoloq, ortoped olaraq maraqlıdır, başqa hansı xəstəliklərin müalicəsində məşğul olursunuz və İstanbul Universitet Klinikası bu mövzuda hansı xidmətləri göstərir? Mən travmatoloq kimi daha çox əl cərrahisi ilə məşğul oluram, demək, yuxarı ətraf problemlərinlə. Uşaqlarda obstetrik iflicilər və periferik sinir problemləri, böyüklərdə də periferik sinir problemləri ilə məşğul oluruq. Daha sonra brachial plexus yaralanmaları ilə məşğul oluruq. Böyüklərin demək, serebral iflicilə bağlı olaraq üst ekstremitədə olan kontrakturlara görə əməliyyatlar edirik. Və daha sonra pediatrik ortopediya və klinikamızda artroplastika, artroskopiya və spinal cərrahiya ilə də yəni bizim klinikada bir neçə travmatoloq var. Yəni demək olar ki, travmatologiyanın, travmatologiya, ortopediya bugün çox böyük bir sahədir, geniş sahədir. Yəni, təkcə pediatrik ortopediyası bir böyük sahədir, əl cərrahisi bir böyük sahədir, spinal cərrahiya bir böyük sahədir. Ona görə bir mütəxəssis mən düşünürəm ki, bunların hamısını edə bilmir və etsə belə orada keyfiyyət məncə tam üst səviyyədə olmur. Dünya nə edirsə, biz də onu eləməliyik. Dünyada ixtisaslar dara doğru gedir. Məsələn, mən Çində olmuşam, məsələn, əl cərrahisi ilə bağlı orada getmişdim. Orada o qədər əhali də çoxdur ki, orada məsələn, mütəxəssis var, bir tək əlin, burada skafoid sümük deyilmə bir sümük var, əl biləyində çox önəmli bir sümükdür. Bir tək onun cərrahisi ilə məşğul olur. Bir sümük cərrahiyəsi. Bir sümük ilə məşğul olur, amma hər gün 3 əməliyyat edir. Bir sümükdən. Amma adam o qədər eyni işi görür ki, təbii ki, gördüyü iş çox peşəkardır, yəni qısa müddət eləyir, daha dəqiq eləyir, bütün yük keyfiyyət deyir. Ona görə bugün ölkəmizdə bu spesifikləşmə var, yəni. Əvvəl əl cərrahisini bir çox adamlar eləyirdi, amma indi sırf əl cərrahları eləməyə çalışır, travmatoloqların hamısı etməməyə çalışır. Eyni zamanda başqa sahələr də elədi, yəni məsələn, spinal cərrahi olsun, pediatrik ortopediya olsun, sport, idman cərrahisi olsun, belə. Ümumiyyətlə, əlində problem olan uşaqlarda məncə də vaxtında müraciət etmək lazımdır. Çünki onların gələcəkdə onların peşə seçimində, sosial həyatında da məncə mənfi təsir göstərir. Yəni, bu mövzuda nə deyə bilərdim? Ümumiyyətlə, əlimiz bizim üçün nə dərəcədə vacibdir? Madam ki, elə ələ toxunduq, gəlin əlimiz haqqında maksimum məlumat edirək. Əlimizin vacibliyi deyəndə, əlimizin vacibliyini... Sizə bir cərrah olaraq? Əl vacibdir. Təbii. Əlimizin vacibliyini başa düşməmiz üçün, məsələn, əldə bəzən kiçik bir sınıq olur, adi bir falanga sınıq olur, bir dırnaq yatağı yaralanması olur. Hansı ki, biz ələ bir iki həftəlik istirahət üçün bir gipsə qoyuruq. Təsəvvür edirsiniz, sağ əli iki həftə donduranda o insan artıq əlinin onun həyatı üçün nə olduğunu anlayır. Elementar üzünü yumaq istəyir, yuya bilmir. Təsəvvür, yemək yemək istəyir, sağ əlindən yiyə bilmir. Dominant sağ əlli adam sol əllə yemək yiyirsə, o heç vaxt doymur. Yəni, su içirsə, o hissi yaşaya bilmir. Yəni, o fərqli bir şeydir. Təsəvvür edirsiniz, bu nəyə bənzir? İnsan su istəyir, suyu bir başqa adam ona tutur, məsələn, çaşqanı, stəkanı. Hansı bakalı, hansı ki, o su içmək istəyir. Onun verdiyi hiss necədirsə, non-dominant əllə qəbul olunan qida, su da o şəkildədir. Həz vermir ona. Təbii, bir mənalı. Ona belə deməklə olmur, yəni insan onu yaşasın gərək. Ona görə çalışmaq lazımdır əl travmaları. Yəni əlin travması təkcə yanıq travması deyil, adi elementar bir vətər yaralanması olsun. Bu çox ciddi məsələdir. Bəzən insanın sağ əli ikinci barmağında fleksor bir vətər kəsilir, yəni bükücü vətər kəsilir. Bu qısa müddətdə insan həyatına o qədər ciddi təsir eləyir ki, bütün dəqiq koordinasiyanı itirir. Ona görə bu çox ciddi əməliyyatdır, böyük bir əməliyyatdır yəni əslində. Çünki insanın gələcək həyatına təsir edir. Məsələn, təsəvvür edin, 5 yaşında bir uşağın bir bükücü vətərini təmir edirsiniz. Bunun məsuliyyəti o qədər böyükdür ki, illər sonra 60-70 il o əl ona xidmət eləyəcək. Yəni, buna görə çox məsuliyyətli işdir. Zərgər dəqiqliyi tələb edən. Əl cərrahisinin ümumiyyətlə, travmatologiya və ortopediyanın məsuliyyəti çox böyükdür. Məsələn, uşaqdır, doğuşdan çıxığı var. Bu çanaq displaziyadır, çıxıqdır. Məsələn, 2 yaşında əməliyyat olur. Bu əməliyyat, bilirsiniz, o qədər məsuliyyətlidir ki, bu insan bu oynağın üzərində, nə bilim, 70 illik gəzəcək.
təsəvvür edirsiniz məsuliyyətin nə qədər önəmlidir? Yəni onun həyatı, həyat keyfiyyəti daha doğrusu sizdən asılı olur bir başa. Bir də əl cərrahisinin ortopedik cərrahinin digər sahələrindən fərqi nədir? Əl cərrahisində biraz mütəxəssisin təcrübəsi və istedadına bağlı nəticələr nəticə təsir edir. Məsələn, deyək ki, diz cərrahisində belə deyil. Diz qonartroz var məsələn xəstənin, diz protezi. 10 mütəxəssis diz protezini icra etsə əməliyyatını, onun 9-unda nəticə demək olar ki, eyni olur. Xəstə səhərsi, əməliyyatın səhərsi durur, biraz ağrıları olur, amma yeriyir. Amma əl cərrahisində elə deyil. Əl cərrahisində bir problemi, bir əldə olan problemi 10 mütəxəssis əməliyyat edir, orada 8-ində nəticə fərqli olur. Yəni. Əl cərrahisinin fərqli tərəfi budur, yəni məsuliyyətli tərəfi budur. Aha, aydındır. Bəs əlimizi bu travmalardan necə qoruyaq ki, belə deyək, sizin işiniz daha az olsun? Demək, baxır, əl nə ilə travma alır? Ən çox biz gündəlik, mən əllə məşğul olduğum üçün bu elektrik mişarlarına olan travmalar çox rast gəlir. Əsr olsun ki, bu tikinti sektorları olsun, digər sektorlarda işləyən insanlar əllərini qorumur. Məsələn, Avropada falan bu insanlar xüsusi əlcəklər taxırlar, əlavə qoruyucu vasitələrdən mütləq istifadə edirlər. Bizdə isə bu cihazlarla davranış qaydalarını biraz gərək həm ustalara, həm bu işlə məşğul olan mütəxəssisləri öyrətsinlər. Məsələn, Azərbaycanda ustalara baxanda, əlinə baxanda bilirsiniz bu ustadır. Yəni, adam bir neçə dəfə əlini travma. Mən məsələn, usta tanıyıram, 4 dəfə eyni ustanı əməliyyat etdiyim usta var. Yəni. 4 dəfə əlini eyni. Başqa-başqa yerlərdən zədəliyib, amma 4 dəfə zədəliyib. Yəni. Bir adam, yəni bu, böyük bir şeydir. Məsələn, əfsus olsun ki, bəzən əsəbdən ən çox rast gəldiyim xəstələr nə olur? Şüşəyə yumruq vurmalar olur. Bu ani bir şeydir. Bir saniyəli əsəb şüşəyə dəymiş yumruq ən yaxşı halda vətəri kəsir, ən yaxşı halda. Orada çox ciddi sinir yaralanmalar olur, arterial yaralanmalar olur. Burada diqqətli olmaq lazımdır. Yəni, birinci yumruq atmayaq, atsaq belə şüşəyə, kəsici şeyə etməyək. Yəni. Çünki bunların nəticələri hər zaman problemli olur. Periferik sinirlər yaralandısa, bunun sonrakı baxımı da uzundur, xəstələr yorulur, 6 ay, 1 il fizioterapiyalara gedirlər, əməliyyat olsalar belə yenə bəzən hər zaman ideal nəticəni əldə eləmək olmur. Ona yəni, görə, anadan gəlmə kimi yəni, olmur bu, təbii ki. Allahın yaratdığı ən mükəmməl bir orqandır, yəni onu yaradan yaratdığı kimi saxlamaq lazımdır. Çalışıb, yəni, divara vurmamaq, şüşəyə vurmamaq, qorumaq, mütləq qorumaq lazımdır. Bax, indi yay tətilinə gedirik, uşaqlarda da bu yaralanmalar çox olacaq, əl yaralanmaları. Əl yaralanmalar, uşaq... Ana mürəbbə pişirəcək, körpədir, gəlib əlini salacaq mütləq mürəbbənin içində. Mən bunu hər zaman deyirəm, uşaqların ən təhlükəli yaralanması bilirsiniz. Hansı yaş dövründə ət maşınından olan yaralanmalardır. Demək, 4-8 yaş arasında uşaqlarda bu daha çox rast gəlinir. Əfsus olsun ki, məsələn, il ərzində ən azı mən bir 5-6 xəstə görürəm və o xəstələrin heç birinə kömək eləmək olmur. Çünki elektrikli ət maşınını travma almış əlin bütün strukturları olduqca ciddi və yüksək enerjili bir travma alır və bunurda nə qədər mikrocərrahi girişim olsa, nə qədər mükəmməl iş görsəz belə, o əli geri qaytarma olunur. Çünki enerjili travma aldığı üçün, tutaq ki, damarı bərpa edirsən, sabah əl ödəmləşir, şişir, artıq arterial və venoz sistemin qarşısını kəsir, yenə əl nekroza gedir. Yəni, ən təhlükəli, məncə dünyada statistika olaraq Azərbaycanda ən çox bu bizdə olur, ət maşınına yaralanma. Sizin, mən bunu çox görürəm, onun üçün deyirəm, hansı evdə ət maşını varsa, elektriklidirsə, mütləq ailələr uşağı oradan qorumalıdırlar. Lazım olanda çıxardan, istifadə edin, qoyun yerinə. Bəziləri taxılı saxlayırlar elə ki. Bəli, uşaq görür anası atır ora. Mətbəx nebirin içində. Bir saniyə, o saniyədə baş verən bir şeydir yəni və o ana o anda heç nə edə bilmir uşağa. Və orada ət maşına düşmüş əlin, hətta mənə məsələn telefonda zəng gəlir, məsələn belə bir travma var, bunun şey... Artıq onu eşidəndə bilirəm orada perspektiv nədir, nəticə nədir. Ona görə ət maşına düşmüş əl dünyanın hər yerində, nə bilim, mikrocərrahi, lap yüksək səviyyə olan yerlərdə belə perspektivası yoxdur. Yoxdur. Ət maşından, birinci ət maşından qorumaq. Qalan o travmalar
olmasın təbii ki, olsa belə uşaq travmaları yəni doğru müalicə olunarsa, vaxtında müdaxilə olarsa toparlanır və ciddi qüsurlar qalmır. Yəni. Çox sağ olun, doktor. Bizi çox maarifləndirdiniz bu mövzuda. Mən şəxsən maraqla dinlədim. Və bu əl cərrahiyyəsində, yəni bu əməliyyat uzun çəkirmi, ümumi anesteziya altında aparılırmı, əməliyyatdan sonrakı reabilitasiya dönəmi haqqında da biraz vaxtımız qalıb yəqin ki, hələ ki tamaşaçılara məlumat verək. Baxır, əldə nə yaralanması var? Məsələn, barmaqda olan problemləri əgər xəstə böyük xəstədirsə, uşaq deyilsə, çalışıb digital bloklar etməklə, əl bloklar etməklə əməliyyat etmək olur. Bugün Azərbaycanda anestezioloqlar periferik blokları eləməyə başlayıblar və nəticələr yaxşı olur. Düzdür, bəzən tutmaya bilir, amma əksəriyyəti tutur, qabiliyyətli mütəxəssislərimiz var. Çalışıb aksillar blok altında, yəni bir tutaq ki, əl biləyində əməliyyat olacaqsa, bunun üçün xəstə intubasiya, narkoz alması, o qədər böyük travma almasına ehtiyac yoxdur. Çalışıb dünyada olduğu kimi əlin yuxarı ətrafın cərrahi müdaxilələrini aksillar blok altında eləməyə çalışılır. Uşaqlarda bir mənalı, yəni intubasiya olunur uşaqlar və bir də əl bilək səviyyəsində bloklar var. Bunlar, bu bloklardan istifadə olunur. Yəni, əl cərrahisində bugün çox böyük intubasiya narkoza ehtiyac yoxdur. Amma o ki, qaldı əməliyyat müddətləri əldə bəzi klassik əməliyyatlar var, hansı ki, onların, məsələn, periferik sinirin bu kompresyon tutulma problemləri, karpal tunel sindrom olsun, kubital tunel olsun, nə bilim, bu trigger finger kimi kiçik müdaxilə tələb edən əməliyyatlar bunlar qısa çəkir. Amma bəzən əl travması isə bunun vaxtını demək olmur. Məsələn, bu fleksor sistemin ağır yaralanmaları, subtotal və total amputasiyalar bunlar saatlarla çəkən əməliyyatlardır. Çünki əl cərrahisində etdiyin əməliyyat dediyim kimi çox gələcəyə çox böyük təsir edir. Adi bir sınıq əməliyyatı kimi deyil bu. Bir sümük sındısa, onu müəyyən bir fiksator qoyub, vintləmək, fiksasiya eləmək olur. Ola bilər, biraz anqulyasiya olsun, biraz oblik dursun. Amma bitişir və insan yeriyir. Amma əldə biraz bu belə daha deyil. Daha diqqətli olmaq. Ona görə çalışıb. Aydındır. Neçə dəqiqəmiz var uşaqlar? Mənim bir sualımda qalır. Bir dəqiqəmiz var. İmkan verməz sizlə söhbət eləyək. Mən istəyərdim, bax, bu bəzi gənclər öz sevgisini sübut eləmək üçün kəsirlər. Onlar da müraciət edə bilər. Çünki indi artıq yaydı, yazdı, qan qaynayan vaxtı hər kəs bir-birinə o sevgisini sübut eləmək istəyir və bəzən bir-bir özlərini yaralayırlar. Bəli, o yaralanmalar da gəlir mənə. Bunlar ən çox sağ əlinlə tutur, sol əlini kəsir, amma bunlar o qədər dərin yaralanmalar olmur. Dəri səviyyəsini keçmir. Yəni, onlar o cəsarətdə olmurlar, dərin dibə qədər kəssinlər. Çünki o çox ağırlı bir prosesdir. Ona görə o yaralanmalar çox kiçik yaralar olur. Adətən dərinə keçmir. Daha çox şüşə yumruq vurmalar dərin yaralan olur. Amma əlinlə özü-özünə xəsarət yetirənlər... Əsəfər, sən də neynəsin? Başdan divara vursun. Nərocərrahların işi artsın. Çalışaq əsəbləşməyək. Dəyməz, valla dəyməz. Bəli, bəli, valla dəyməz. Təşəkkür edirəm, doktor. Qulağıma Şövqü deyir ki, 20 dəqiqə artırdım vaxtı. Şövqü, istəyirsən bir saat artırı. İki həkim bir bərabər oturubsa, nə qədər istəyirsən söhbət eləyə bilərik. Doktor, çox sağ olun. Mən çox zövq aldım bugünkü görüşümüzdən, söhbətimizdən. Yaxşı ki, varsınız, pultumuzu da geri alın. Mən sizi buradan yavaş-yavaş yola salım. Təşəkkürlər. Və qeyd edim ki, qonağımız İstanbul NS Klinikasının travmatoloq ortopedi doktor Nicat Səttarov idi, əziz tamaşaçılarımız. Və bizim sponsorumuz haqqında məlumat verin bu dəqiqələrdə. Səlis Danışıq Logopedik və Psixoloji Mərkəz. Əziz valideynlər, övladınız Səlis danışa bilmir, kəkələyir. Səlis Danışıq Logopedik Mərkəzinin rəhbəri Xavər Abdullayeva kəkələmə probleminin həlli üçün Azərbaycanda ilk logopedik aparatla müalicə üsulu təqdim edir. Xaricdən gətirilmiş abiliton logopedik trenajorla aparılan müalicə nəticəsində qısa müddətdə nitfəki qüsur kəkələmə aradan qalxır. Bunun üçün Səlis Danışıq Logopedik və Psixoloji Mərkəzə müraciət edə bilərsiniz. Və qeyd edək ki, Səlis Danışıq Logopedik və Psixoloji Mərkəzdə gün uzadılmış qruplar fəaliyyət göstərir ki, burada sizin uşağınızla 1-2 saat deyil, gün ərzində iş aparılır və bu da gözəl nəticənin təminatı deməkdir. Səlis Danışıq sizə peşəkarları vəd etmir, onları təqdim edir. Ünvan Nərimanov, Radif Ətəlixan, Xoyski küçəsi 169A. Əlaqə nömrələrini isə ekranlarda görürsünüz. Təşəkkürlər sponsorumuz Səlis Danışıq Logopedik və Psixoloji Mərkəzə və növbəti təşəkkürümüz isə Medix MMC-yədir. Verilişimizdə göstərdiyi təşkilatı dəstəyə görə kosmetoloji, tibbi, laborator və sanator kurort avadanlıqlarının satışını, quraşdırılmasını və texniki servisini, o cümlədən tibbi sərf məlzəmələrin satışını həyata keçirən Medix MMC-yə dərin təşəkkürümüzü bildiririk və siz də tibb müəssisənizin keyfiyyətli xidmət göstərməsini istəyirsinizsə, bütün bu xidmətlər üçün müraciət edirsiniz Medix MMC-yə. Geyim özümündür, bu arada isə hər birimizin olan reklamları var ki, reklamlara keçid alırıq.